Mutlu bahar günündə hoş gördük sizləri, əziz ITV1 kanalının Uşaqdan Böyüyə verilişinin izləyiciləri. Artıq fəsillərin gözəl qızı bahar sinəsi yaralı yurdumuzu qarış-qarış gəzir. Hər tərəf, hər yan zümrüd dona bölür. Bahar qaranquşların cəhcəhəsində, Novruz gülünün küskün baxışlarından, qar altından boylanan boynu bükük bənövşənin nazında görünür. Elə studiyamızda bugün bahar təravəti durur. Biz də baharın pişvazına çıxmışıq. Onu nəğmə ilə, musiqi ilə qarşılayırıq, rəqslərlə qarşılayırıq. Studiyamızın qonaqları, balaca fidanlarımızı sizlərə təqdim etmək istəyirəm. Şəmkir rayonu Kür Qəsəbə Mədəniyyət Evinin Dəcəllər Rəqs qrupunun üzvləri. Və keçən verilişimizdən sizlərə tanış olan Vaqif, Vasif, Renat, Rəfiqə. Əziz uşaqlar, sizlərə xoş gəlmişsiniz deyirəm və bugünkü verilişimizin yadda qalacaq olduğunu inanıram. Çünki burada bahar çiçəyindən də gözəl balaca fidanlarımız var. Gəlin onlarla tanış olaq. Turan Əliyeva, Hicran Ələkbərli, Şəhla Mehdiyeva. Balaca şirinlərimiz Əfsun Allahverdiyeva və Nuray Uliyeva. Elcan və Eltun qardaşlar, hamınıza xoş gəlmişsiniz deyirəm əziz uşaqlar. Novruz bayramı xalqımızın qədim tarixlərindən, adət ənənələrindən bəhrələnib və bugünə qədər gəlib çatan milli bayramımız. Biz artıq bahar gəlməmişdən əvvəl onun 4 çərşənbəsini yola saldıq. Bu çərşənbələr haqqında bildiklərimizi tamaşaçılara da çatdıra bilərik. Elə deyilmi uşaqlar? Qışın sonu çillədir. Çillə iki pillədir. Hərənin öz taxtı var. Ta əzəldən belədir. Uz ay sonuncu qışdır. Nə külək, nə yağışdır. Şaxta kimi, qar kimi, bu da qışa naxışdır. Bu gələn sudur, baxın. Qış gedir, odur, baxın. Çərşənbələrin ilki, əzəli, budur, baxın. Mən əzəl çərşənbəyəm. Bu zəzən çərşənbəyəm. Çərşənbələr yoluna, gül düzən çərşənbəyəm. Vaxt tamam oldu gəldim, hava duruldu gəldim. Qışın bu son çağında, buz da yoruldu gəldim. Elə çıxış yorular, əriyən buzdurular. Yaşıllaşar çölçəmən, təbiyyət də nur olar. Ay nur, ay ocaq baba, səndədir güc, haq baba, bir deyən Hər sorağa, kənlik qurur el oba. Yer günəşə pir deyir. Günəş yerə nur deyir. Onlar birgə insana yarat deyir, qur deyir. Ocaqam, od qızıyam. Bu el, bu yurt qızıyam. Yazdırandım məsləyim. Aranlıyam. Dağlıyam, bir ateşəm, odam mən, tonqal olam, odda mən, adlayın alav üstdən, bəxtəçəm var, oda mən, yandır tonqal alışdın, torpağa od qarışdın, bayram günü kaş bütün, küsülülər barışsın. Odsuz ocaq öyünməz. Ruhsuz ürür döyünməz. Günəş nur eləməsə, torpaq yaşıl geyinməz. Yandır tonqal alışsın, torpağa od qarışsın. Bayram günü kaş bütün, küsülülər barışsın. Günəş ki yerə baxdı, gəldi bərəkət vaxtı. Sırasını gözləyən bu çərşənbə torpaqdır. Görüb bu xoş ovqatı, üzü gülür torpağın, yerini heç nə vermir baharda gələn çağın.
Yaz ki cəlhacar olar, onda mənə yol olar. Su gəlsə günü sitsə, bərəkət də bol olar. Gəlib xoş iqbal deyin, əyninizə al deyin. Tər tökün zəhmət çəkin, motal qaymaq bal yeyin. Atı çəkin meydana, sürün çapın yan yana. Yığılıb dəstə dəstə, yarış verin çövçana. Qızlar dağa çıxarlar, ələ xına yaxarlar. Payızda toy olana, yazda nişan taxarlar. Bişi bir şirin çörək, bir papaq atın görək. Mənim də sizlə birgə yeni ilin mübarək. Qışın daha bəsidir, gələn yaz nəfəsidir. Baharı son səsləyən külək çərşənbəsidir. Nədir bilmirsiz bəyəm? Yer tərpədən küləyəm. Yaza yaxın gəlmişəm, ilaxır çərşənbəyəm. Külək əsdi, yel demək. Yaxınlaşır, il demək. Əsməyimdə nəsə var?